Sağlamlıq haqqında tibbi arayışın tibbi xidmətlərin siyasından çıxarılaraq icbari tibbi siğorta çərçivəsində göstərilən xidmətlər zərfinə əlavə edilməsi təklif edilir. Bu barədə Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkilinin 2023-cü il üzrə məruzəsində qeyd olunub. Məruzədə sağlamlıq haqqında tibbi arayışın, işə girmədən əvvəl müayinə, təhsil müəssisələrinə daxil olma ilə bağlı müayinə, siğorta ilə bağlı müayinə, inzibati məqsədlərlə digər müayinələr bir ay ərzində təkrar müraciət zamanı tibbi xidmətlərin xidmətlər zərfinə daxil olmayan ödənişdə əsaslarla göstərilən tibbi xidmətlərin siyasından çıxarılaraq icbari tibbi siğorta çərçivəsində göstərilən xidmətlər zərfinə əlavə edilməsi təklif olunur.